Avropa ilə Asiyanı birləşdirmək, bir-birinə yaxınlaşdırmaq, Avropa dövlətləri ilə Asiya dövlətlərini yaxınlaşdırmaqdan böyük bir missiya, vəzifə ola bilməz. Artıq bununla bağlı mən qeyd etdim. Azərbaycanın, bilirsən, bu illər ərzində kiçik bir dövlətin elə ümumilli lider Heydər Əliyevin rəhbəri altında, indi isə Prezident İlham Əliyevin rəhbəri altında həyata keçirdiyi bəzən bir layihə elə bu illər üçün kifayət hesab edilə bilərdi və çox uğurlu bir yol keçmiş olduğuna belə deyək də elə bir ki, nümunə ola bilərdi. Amma Azərbaycan görün neçə, nə qədər layihələr həyata keçirir. Şərqlə qərbi birləşdirmək, neçə min il bundan əvvəl mövcud olmuş böyük İpək yolunu bərpa etmək, şimalla cənub arasında bu deməkdir ki, planetin bütün ölkələrini belə götürəndə bir-birinə yaxınlaşdıran bir layihələrdir. Bakı-Tbilisi-Kars dəmir yolu, Bakı-Tbilisi-Ceyhan neft kəməri, Ərzurum-Qaz kəməri və ümumiyyətlə bunların hamısı ilə bağlı əsrin kontraktı, 20-ci əsrin kontraktı, 21-ci əsrin kontraktı, ikinci belə böyük kontrakt, bax, birincinin bu davam edəcək, deməli, həyata keçməsi, icrası nəticəsində Azərbaycanın keçdiyi bu uğurlu yol, ikinci layihədə o qədər böyük bir layihədir. Azərbaycanın işıqlı gələcəyi, firavanlığı, bax, bu siyasətlə təmin olunur. Mən düşünürəm ki, bu yol hələ uzun yoldur, əbədi yoldur və biz də bu yolda hər birimiz çalışıb öz töhfəmizi verməliyik.